Xalq artisti Arif Quliyevin vəziyyəti ağır kritik olaraq qalır. Bir az xəbər verir ki, bunu Oxazı açıqlamasında yeni klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov bildirib. Onun sözlərinə görə xalq artisti artıq 8 gündür ki, süni tənəffüs aparatının dəstəyi altındadır. Ağciyər funksiyalarında irəliləyiş əldə etmişik, amma hazırda xəstənin vəziyyətinin kritik olmasında serebrovaskulyar bir hadisənin olmasından şübhələnirik. Nevropatoloq müayinəsi olub və beyində görüntülənmə olması istənilib. Görüntülənmə istilənməsi riskli və çətindir. Gün ərzində beyin magnet rezonans tomografiyasının olmasını planlamışıq. Çalışırıq ki, bu müayinəni edək və beyində olan problemi dəqiqləşdirək. Vətən müharibəsi iştirakçısı leytenant Nəbizadə Rüfət Ağayar oğlu intihar edib. Bu barədə Qafqaz infoya hərbçimizin atası Ağayar Nəbizadə məlumat verib. Onun sözlərinə görə hadisə ötən gün Bakının Novxanı kəndi ərazisində qeydə alınıb. Leytenant Nəbizadənin intiharına psixoloji vəziyyəti səbəb olub. Oğlum müharibə vaxtı 2 dəfə kontuziya almışdı. Amma bunu qeydiyyata saldırmamışdı. Çünki arxaya qayıtmağı özünə sığışdırmırdı. Müharibədən sonra isə psixoloji problemləri üzə çıxdı. Aydın məsələdir ki, müharibədə gördükləri yanda dostlarının şəhid olması ona çox pis təsir etmişdi. Psixoloji problemlərinə görə bir aydan çox daxili qoşunların hospitalında yatdı, bir neçə psixoloq yanında apardı. Amma həkimlər deyirdi ki, Rüfət bütün olanları şüur altına yeridi, belə nevroloji problemi yoxdur. Dünən gün ortadan sonra əlaqə saxlaya bilmədi. Axşam xəbər gəldi ki, bəs belə bir hadisə baş verib deyə Ağayar Nəbizadə bildirib.